Armenia Reporter'ın analitik Tevos Arşavyan qələmə aldığı məqalədə qeyd edir ki, Rusiya-Ukrayna bataqlığında zəiflədikcə Ermənistandakı Rusiyanın 5-ci kolonu da bir o qədər əsəbləşir. Artıq bugün Moskvanın ölkəmizdəki tərəfdarlarını dəstəkləmək üçün çox gücü və imkanı qalmayıb və hər gündə bu daha da zəifləyir. Bu da Moskvanın dəstəyini itirdiyindən vətənimizin gələcəyi ilə bağlı tutqun proqnozlar verməyə başlayan Ermənistandakı piyadalarında ciddi qorxulara səbəb olur. Belə ki, Sərkisyan Respublika Partiyasının mətbuat katibi Eduard Şarmazanov soydaşlarımızı qorxudur ki, Rusiya Ukraynada udursa, Ermənistanın sonu gələcək. Şarmazanov deyir ki, NATO və Qərbin burnunu soxduğu ölkələr çöşür. Ermənistanın rəsmi təbliğatı uzun müddətdir ki, erməni-rus müttəfiq maraqlarının ziddinə olaraq Türkiyə NATO tandeminə xidmət edir. Başa düşürsünüzmü ki, Rusiya məğlub olduğu halda sizi türklərdən heç bir qərb ölkəsi xilas etməyəcək. Yenə deyirəm, Rusiya Federasiyasının uğursuzluğu və məğlubiyyəti birbaşa Ermənistanın vilayətləşdirilməsinə gətirib çıxardacaq. Eduard Şarmazanovun nə siqaret çəkdiyini bilmirik. Amma Rusiyanın Ukraynada məğlubiyyəti ilə Ermənistanın gələcəyi arasında görəsən hansı əlaqə var? Mən şəxsən belə bir əlaqəni görmürəm. Rusiya Ukraynada udursa da, qazansa da biz tamamilə buna biganə olmalıyıq. Moskva uzun müddətdir ki, artıq bizim müttəfiqimiz deyil. Əks halda İlham Əliyev və Erdoğanı razı salmaq üçün bizə xəyanət etməzdir. Şarmazanovun yanında Rusiyanın Ermənistandakı 5-ci kolonunun görkəmli nümayəndəsi politoloq Edgar Erbakyan isə yerli mətbuata bildirib ki, Rusiyanın Cənubi Qafqaz regionunda təsir zonası azalarsa, bu Ermənistanın sonu deməkdir. Əgər kimsə Rusiyaya qulluq etməyə belə meyillidirsə və ölkəmizin ruslarsız yaşamayacağına inanırsa, bu onun şəxsi fikridir. Bunu hamıya şamil etmək olmaz. Ermənistan həm Rusiya ilə, həm də onsuz ayaqda qalacaq. Məhz Rusiya bütün müttəfiqlərini itirdiyinə görə Ermənistanla mehriban münasibətində həyati cəhətdən maraqlı olmalıdır. Biz heç nə itirmirik. Biz artıq Moskvadan nə siyasi, nə hərbi, nə də iqtisadi yardım gözləmirik. Rusiyanın Cənubi Qafqazdan çıxması son deməkdirsə, bu yalnız onun Ermənistanın 5-ci kolonunun sonu demək olacaq. Yeri gəlmişkən, Ermənistandakı Rusiya pərəst qüvvələri məyus etməli olacağım. Belə ki, Paşinyan hakimiyyəti Rusiyadan qərbə doğru tam sürətlə uzaqlaşır. Cəmiyyətimizin də əksəriyyətinin Paşinyandan gözlədiyi də elə məhz budur. Artıq iki stulda oturmağın vaxtı keçib, xüsusən də stullardan birinin ayaqları sındığı və ağırlı şəkildə ondan düşə biləcəyimizi bildiyimiz üçün. Bizim xarici siyasət vektorumuz artıq müəyyən edilib, bu qərbdir.